Yeniden hər birinizə salam. Artıq 11-ci sualdan sonra, yəni 11 sualı əvvəlki videoda izah etmişdim. İndi isə növbəti suallarda izah edirəm. Deməli, burada bizə verilib üç bucaq. ABC üç bucağında AC 10, BK 5-dir. Və biz görürük ki, buradan, məsələn, bura bir F yazsaq. BF ABC üç bucağının hündürlüyüdür. Və bizdən bu yaşıl figurun sahəsini soruşur, yəni buradakı dörd bucaqlının sahəsini soruşur. Bunun üçün nə edəcəyik? Mən KF-i hər hansısa bir X ilə işarə edirəm və bilirəm ki, ABC üç bucağının SABC. Daha düzgün bunu deyim əvvəlcə. Deməli, yaşıl hissənin, yəni dörd bucaqlının sahəsini tapmaq üçün mən böyük üç bucağın sahəsindən, baxın burada, indi onu göstərəcəm. Baxın, bu sarı üç bucağın sahəsini çıxmalıyam ki, böyük üç bucağın sahəsindən sarı üç bucağın sahəsini çıxmalıyam ki, mənə yaşıl hissənin sahəsini tapın. Bunu göstərim ki, daha rahat olsun. Baxın, bu üç bucağın sahəsini tapmaq rahatdır. Yəni ki, yaşıl hissənin, yenə dediyim kimi sahəsindən, daha az bütöv üç bucağın sahəsindən yaşıl hissənin, sarı hissənin sahəsini çıxmalıyam ki, yaşıl hissənin sahəsini tapa biləm. İndi baxaq. Deməli, dedik ki, SABC çıxılsın, SAKC bizə verəcək SABCK dörd bucaqlısının sahəsini. Ona görə birinci böyük bucağın sahəsini tapın. Buranın böyük bucağın sahəsi, bilirik ki, üç bucağın sahəsi nə cürüdür? S bərabərdir 2-də 1 AHA. Yəni tərəf və bu tərəfə çəkilən hündürlüyün hasılının yarısına bərabərdir. ABC üç bucağında SABC 2-də 1-imizi yazaq. Bəs A tərəf nədir? AC. Yəni 10 vurulsun. Hündürlük 5 BF-dir ümumilikdə. BF isə 5 üstə gəl K-dır. Və buradan 2 ilə 10 ixtisar gedəcək. 5 üstə gəl K. Belə də saxlaya bilərik. Lazım olsa davam elətdirərik. Sonra indi tapım SAKC üç bucağının sahəsi. Yenə eyni düsturdan. Bu zaman tərəf yenə 10-dur. Hündürlük isə baxın bu hissədir. X olan hissədir. Sadəcə X-ə vuracağım. Vurulsun X. Bu da olacaq 5 K. Bir dəqiqə başlayım. Burada K yox. X yazmalıyım. X. Bu olacaq 5 X-ə. İndi baxın bu düsturdan istifadə edərək yerinə yazıb 4 bucaqlının sahəsini tapa bilərəm. Yazıram ki S, A, B, S, K bərabərdir. Böyük bucağın sahəsi, yəni 5 5 üstə gəl 2, çıxılsın 5x. Bunu açaq 25 üstə gəl 5x, çıxılsın 5x. Və 5x-lər islah olunacaq. Olacaq cavab 25. Ümid edirəm, aydın oldu. Daha sonra bu ifadənin hesablayın deyir. Yazıram, hesablayını silməyim. Bir dəqiqə. Aha. Bu ifadəni həll etmək üçün birinci kök altı ifadənin cavabını yazacağım. Bilirəm 1 tam 121, 1 tam 10'da 1'in kvadratıdır. Vurulsun 1 tam 10'da 1, üstəgəl 3 tam 10'da 6. Mənfi 2'ni 1 tam 10'da 1'ə vurdu, mənfi 2 tam 10'da 2 edir. Üstəgəl 3 tam 10'da 6, 3 tam 10'da 6'da modul böyük olanla modul 2 olan çıxıb, modul böyük olan işarəsini yazıram. Cavab olacaq, deməli 1 tam 10'da 4. Doğru yazdıq. Bəli. Sonra bizə bu ifadə verilir 14-cü çalışmada. Deməli, bu ifadə olarsa A üstə gəl B üstə gəl C-nin 3-ə bölünməsini və yəni bunların yəkə ədəd ortasını soruşur bizdən. Biz bunu gəlin belə yazaq. Tam baxım görün bu misal ilə belədir. Bəli, burada C, A olmalıdır. Yəni, belə göstərim ki, indi bunu açaq. Bilirik ki, A, B, C birincisi də duranlar onluqların yerində, digərləsi təkliklərin yerində durur. Ona görə A, B-ni yazsam, 10 A üstə gəl B yazaram, 10 B üstə gəl C yazaram, B, C-ni və 10 C üstə gəl A yazaram, 99-a. Olacaq, baxın, A-larla
10 aylı A'nı bir toplasam olacak 11A üste gel 11B üste gel 11C beraberdir 99'a. Ve 11'i mötərizə xaricinə çıxarsam A üste gel B üste gel C beraberdir 99. Ve A üste gel B üste gel C beraber 99 böl 11 cevap 9. İndi gətirib bu ifadədə yerinə yazsam 9 böl 3 cevap olacaq 3'e. Cevap 3'e beraber olacaq daha düzü. İndi keçir 15-ci də tənliklər sistemindən x çıx y-i tapın. Burada toplama üsulunu tətbiq edərik və görəcək ki, mənfi 3y ilə müsbət 3y islah olunacaq. Yəni bir dəyişənli tənliyə gəlib çıxacaq. 4x ilə 2x-i topladıqda 6x bərabərdir 10 ilə 14-ü topladıqda 24. X də bərabərdir 24 bölü 6 cavab 4. Və istənilən tənlikdə yerinə yazsaq. Məsələn, yuxarıda 4 vurulsun, 4 çıxılsın, 3, y bərabərdir 10. Bu tənlikdə yerinə yazdım. Baxın, burada. Bu tənlikdə yerinə yazdım. 16 çıxılsın, 3, y bərabərdir 10'a. 3, y bərabərdir 16 çıx 10'a. Y bərabərdir 3, y bərabərdir 6'ya. Y-imiz də bərabərdir 2'ye. Və x çıx y, 4 çıx 2 bərabərdir 2. Cavabımız tapıldı. Sonra keçirik ECHOB və EBOB'la verilən bu çalışmamıza. Daha düzü bu testimizə. Burada, yəni biz bilirik, bu düsturumuzu bilirik. ECHOB, AB, bölünsün EBOB, AB, bərabərdir C. Yəni ortaq olmayan sadə vurğuların hasilinə bərabər olduğunu bilirik. İstəsək bu üsulla da yaza bilərik və yaxud da həqiqətən ECHOB və EBOB-unu tapıb da yaza bilərik. Gəlin o daha yaxşıdır. ECHOB 120 və 72 bölünsün EBOB 120 və 72. Buradan mən 120-ni belə yazarıq biz. ECHOB 24 vurulsun. Necə olacaq? 5. 72-ni isə 24 vurulsun 3 yazaraq. EBOB da yenə eyni qayda ilə 24 vurulsun 3 kimi yaza bilərik. Doğrudur, yəqin ki, aydın olur. Bərabərdir. İndi buradan 24-ləri belə deyək də, xaricə çıxara bilərik. Bu qaydanı bilirsiniz. Baxın, bu göstərdiyim qaydanı da tətbiq edə bilərsiniz. Bu qaydanı da tətbiq edə bilərsiniz. Burada düsturla bu qaydanı tətbiq etmək üçün vuruqlarını ayırmaq lazımdır. Ancaq bu da yaxşı qaydadır. Buradan 24 çıxarsam 24 vurulsun. ECHOB 5, 3. Burada isə 24 vurulsun. EBOB 5, 3 olacaq. Və 24-lər ixtisar gedər. ECHOB 5 ilə 3 qarşılıqlı sadə ədədlərdir. Qarşılıqlı sadə ədədlərin ECHOB-u onların hasilinə, EBOB isə 1-ə bərabərdir. Cavab olacaq 15. Sonra 17-ci daha düz növbəti məsələmizdə sinifdə 12 qız, 13 oğlan var. Seçilən bir nəfərin oğlan olması ehtimalını tapın. Mən bunun məsələn, bu cür yazdım. Ola bilər ki, başqa bir şəkildə verilmişdir. Yəni, daha uzun cümlələrlə ola bilər. Yəni, demək olar ki, məzmun eynidir. Sinifdə neçə, ümumilikdə neçə uşaq var? 12 topla 13, yəni 25 uşaq var. Daha indi necə deyək? Seçilən bir nəfərin oğlan olması ehtimalını tapın. Bunu tapmaq üçün yazıram PA bərabərdir. Kombinizon 13-dən 1. Yəni ki, oğlanların sayı 13 oğlandan 1-i seçilir. Və bölünsün kombinizon bütün uşaqların 25-dən bu da 1-i deməkdir. Onu da bilirik ki, 13 kombinizon 13-dən 1 elə 13-dür. 25-dən 1 isə 25-dir. Cavab olur 25-də 13. Bunu ola bilsin, bizə onluq kəsir kimi də soruşar. Və yaxud da elə belə adi kəsir kimi də soruşar. Sonra A bərabərdir 4 tam 7-də 3 və B bərabərdir 2 tam 7-də 4 olarsa, A kvadrat üstə gəl 2, AB üstə gəl B kvadrat üstə gəl 3, A üstə gəl 3, B ifadəsinin qiymətini tapın. Gəlin tapaq. Bunu birinci, yəni ilk növbədə ağlınıza gələ bilər, yerinə qoyaq, yazaq. O da
Əgər düstur və yaxud da vuruqları ayırmaq üçün bir hallar ağlınıza gəlməsə, bu tipdən də istifadə edə bilərsiniz. Amma yazaq, gəlin buranı. Bu deməli nədir? A üstəgəl B-nin mötərizə kvadratıdır. Buradan da 3-ü mötərizə xaricdən çıxarsam, A üstəgəl B olacaq. İndi dediyim kimi yazaq. A üstəgəl B-nin mötərizə kvadratı üstəgəl 3 A üstəgəl B. Və A-nın yerinə və B-nin yerinə qiymətlərini yazaq. 4 tam 7'de 3 üstte gelsin. 2 tam 7'de 4. Dün kvadratı üstte gel 3 vur. 4 tam 7'de 3 üstte gel 2 tam 7'de 4. Beraberdir. Bu ümmetrezen tersinin cevabı olacak. 7. Baxın. 7'de 3 ile 7'de 4 topladıkta 1. 4 ile 2'nin topladı. 6 üstüne 1 gelince 7. 7'nin kvadratı üstte gelsin. 3 vur 7. Yani 49 üstte gel 21. Bu ise olacak 70. Bəli. İndi keçək 19-cu 19-cuya növbətiyə. Təlliyini həll edindir. Deməli biz bildirik ki, hasil sıfıra bərabərdirsə, vuruqların hər biri ayrı-ayrılıqda sıfıra bərabərdir. Gəlin hər birini ayrı-ayrılıqda sıfıra bərabər edək və həllini tapaq. Yazıram x çıxılsın 3 bərabərdir 0, x bərabərdir 3-ə. Baxıram x bərabərdir 3 tapsam, bu tənliyin kökü olar mı, ödəyər mi? Gətirəm x-i, baxın burada yerinə yazsam, əgər 3 çıxılsın 3 nə olur? 0. Məxrəc 0-a bərabər olur, bu isə olmaz. Yəni ki, onda deyirik ki, x bərabərdir 3 ödənmir. Tənliyin kökü deyil. Nəyə görə dedik? Çünki məxrəci sıfıra çevirir, məxrəci sıfıra çevirə bilməz. Mən məxrəc sıfır ola bilməz. İndi onda ikinci ifadəni. Yəni ki, belə deyim, bu tənli, bu tərəfi, bu vuruğu sıfıra, bu vuruq sıfır olmaz yəni. Onu sıfıra çevirən ədəd tənliyi ödəmir. Ola bilər ki, burada əgər 3 yox 5 olsaydı, bəli, ödəyə bilərdi onda 3. Ancaq bu halda ödəmir. 2 üstə gəl 1 bölünsün 2 çıxılsın 3 bərabərdir 0. 1 bölünsün 2 çıxılsın 3 bərabərdir mənfi 2-yə. Və yazarıq 1 bərabərdir çarpaz vuraq mənfi 2x üstə gəl 6. Sonra mənfi 2, mənfi 2x-i keçirək bu tərəfə, 1-i keçirək bu tərəfə. 2x bərabərdir 6 çıxılsın 1, 2x bərabərdir 5-ə, x də bərabərdir 2 tam onda 5-ə. Cavabımız olur 2 tam onda 5. Sonra A və B nöqtələr verilib, AB parçasının uzunluğunu tapın deyib. Biz bilirik ki, əgər nöqtələr verildikdə həmişə sağdakı nöqtədən soldakini çıxırıq və bir də modulda, mütləq modulda yazırıq. Ola bilər ki, burada çaşdırmaq üçün mənfi də verilmiş olsun. Ancaq yazıram modulda B-nin koordinatı çıxılsın A-nın koordinatı. Yəni, mənfi 3 tam onda 5 çıxılsın mənfi 8 tam onda 4. Bu da bərabərdir. Modulda mənfi 3 tam onda 5, üstə gəl 8 tam onda 4. Modulu böyük olandan, modulu kiçik olan çıxacaq. Modulu böyük olan işarəsini yazacaq. Olacaq, deməli, 9. Burada 4. 4 tam onda 9. Modulda bu dələcək 4 tam onda 9. Daha sonra keçirik növbətiyə. 6 çıxılsın 3. X çıxılsın 2 böyükdür. 8 çıxı x bərabərsizliyini həll edin. Biraz belə deyək, sadələşdirək. 6 çıxılsın 3 x üstə gəlsin 3 vur. Baxın, mənfidir. Burada da mənfidir. Üstə gəl olacaq 6 böyükdür 8 çıxı x-dən. Burada olacaq 12 çıxılsın 3 x böyükdür 8 çıxı x. İndi məlumları bir tərəfə, məcbulları bir tərəfə ataq. 12, baxın 8-i keçirəcəm bu tərəfə, mənfi 2-i keçirəcəm bu tərəfə. 12 çıxılsın 8 böyükdür. 3, x işarəsi dəyişdik. Diqqət edin, çıxılsın x. Olur 4 böyükdür. Deməli 2x-dən. Onda hər tərəfi 2-yə bölsəm 2 böyükdür x-dən. Ola bilər bunu ədəd oxu üzərində və yaxud da aralıq kimi göstərin deyər. Ədəd oxu üzərində göstərək. X 2-dən böyüklər. 2-ni qeyd edək aralıq kimi və 2-dən böyüklər. 2-dən müsbət sonsuzluğa kimi. Ay, bağışlayın, bağışlayın. Bir dəqiqə. Tamamilə səhv yazdım. 2-dən kiçiklər. Yəni, mənfi sonsuzluqdan 2-yə qədər.
İndi növbətiyə baxaq. Bunun əvvəlki videoda 11-ci məsələdə orada şərt də tam deyildi. Tam şərt bu cürdür. İndi bunu yenidən yazacağım. Ona görə bir neçə nəfər yazmışdı ki, cavab fərqlidir. Ona görə fərqli cavab almışdı. Yəni əvvəlki məsələnin şərti tamamilə fərqli idi. Kater çayın axını istiqamətində və eyni məsafənin çayın axınına qarşı getmişdir. Yenə də burada mən məsələnin şərtini biraz düzəltmişəm. Ola bilsin ki, tamamilə fərqli cürdür. Amma məzmun eynidir. Məsafə 48 kilometrdir. Ümumi yola 5 saat vaxt sərf edib, yəni həm getməyə, həm qayıtmağa 5 saat vaxt sərf etmişdir. Çayın axma sürəti 4 kilometr bölsə saat olarsa, katerin durğun sudakı sürətini tapın. Biz bilirik ki, kater ümumilikdə çayın axın istiqamətində dedikdə, baxın, V axın ilə və yaxud da axın istiqamətində dedikdə, sürətlər toplanır. V çay üstünə gəl V kater. Axına qarşı dedikdə isə katerin sürətindən, baxın bunu belə yazım daha sistemli olsun. V kater çay katerin sürətindən çayın sürəti çıxılır. Bunu nəzərə alaraq, bunu bilərək bu qaydanı. İndi mən deyirəm ki, burada birinci çayın axını ilə getmişdir. Bu zaman sürəti nə qədər olub? V və bir də çayın axma sürətində, baxın, burada verilib ki, 4 km bölünsün saat. V axını ilə bərabərdir. V kater, katerin sürətini bilmirik. Bizdə durğun sudakı sürət lazımdır katerin. V kater axın ilə deyirsə, üstə gəl, buradan ilə yazım, üstə gəl 4. V axına qarşı isə, qarşı. Bərabər olacaq V çıxılsın 4. Və eyni məsafəni. Məsafəmiz də 48-dir. Bizə də T-ni verib ki, bütün yola 5 saat vaxt sərf edir. Yəni, həm getməyə, həm qayıtmağa 5 saat vaxt sərf edir. Onda burada T nəyə bərabər olacaq? S bölünsün V axına. Yəni, S-imiz 48-dir. 48 bölünsün V. Kater üstə gəl 4-ə. Burada isə T bərabərdir. V S bölünsün V axına qarşıya. Yəni, 48 bölünsün V kater çıxılsın 4-ə. İndi bunların hər ikisi cəmi 5 saatdir. Gəlin bunları yazaq. 48 bölünsün V kater üstə gəl 4. Üstə gəl 48 bölünsün V kater çıxılsın 4. Bərabərdir 5. İndi bu tənliyi həll edək. Ortaq məxrəc elə V katerin kvadratı çıxılsın 16 olacaq. Nəyə görə? Hansı düstura görə A kvadratı çıx, B kvadratı bərabərdir A üstə gəl B. Bir dəfə də A çıx, B düsturuna görə. Yəni, bir dəfə gördüyünüz kimi cəmidir, bir dəfə də fərqidir. Onu da ortaq məxrəcə gətirirəm də bunları. Yəni, hər birini bir-birinə vururam. Onu da yuxarını da vururuq. Nəyə? V kater çıx 4-ə. Buranı da V kater üstə gəl 4-ə vururuq. Və vuraq, yazaq. Olur. 48 vurulsun V kater çıxılsın. 48 vurulsun 4 edəcək 192. Dəqiqə, tam oldu. 160. Bəli. Üstə gəlsin. 48 V kater üstə gəlsin 192-yə yəni. Bərabərdir 5-ə. Burada 192-lər islah olunur. Və bir dəqiqə bunu çəkim aşağı. Aha, burada olur 48 üstə gəl 48 olacaq 90. 96 V kater bərabər, bölünsün V katerin kvadratı çıx 16 bərabərdir 5-ə. Sonra indi tənasib kimi yazaq. 96 V kater bərabərdir 5 V katerin kvadratı çıxılsın 5 vur. 16 edəcək 80. İndi bu 96-ını keçirirsən birbaşa bu tərəfə. Kvadrat tənliyə gələcəkdə 96 V kater çıxım. Belə yazım daha düzü. 96 V kater çıxılsın 80 bərabərdir 0. Bunu diskriminantla yazmaq olar. Diskriminantla da. 5 və 1 yazsam VK. Vuruqları ayırmayla. Burada isə yazmalıq ki, cəmi olsun 80. Daha düzdür, mənfi 96.
Bəli, bura yazsam 4, bura yazsam mənfi 20. Baxın, mənfi 20 ilə 4-ün hasili mənfi 80 edir. Mənfi 20-ni 5-ə vurduqda, burada yazıram mənfi 20 vur 5 edəcək mənfi 100. Üstünə də 4 gəldikdə edəcək mənfi 96. Deməli, ikincini aldığımıza görə vuruqları bu cürdür. Nə cür? Buradan yazım. Deməli, 5V kater çıx 4 və V kater çıx 20 bərabərdir 0-a. Buradan nə alınır? 5V kater bərabərdir. Bağışlayın, burada üstə gəlmə, üstə gəlmə. Ona görə burada gördüyünüz kimi mənfi 4 alınır. Cavab mənfi alınacaq, bu olmaz, kök deyil. Nəyə görə? Çünki sürət mənfi olmaz da, bu kök deyil. Deyil. Burada isə V kater çıx 20 bərabərdir 0-a. V kater bərabərdir 20-yə. Cavabımız olacaq. Katerin sürəti 20 kilometr bölünsün saat. Sonra keçirik bura. Bunu çox birləşdirmişik. Bir dəqiqə bunu aşağı çəkim. Aha, bunu hesablamaq tələb olunur. Hesaplayın deyir. Ortaq məxrəcə gətirir. Ortaq məxrəc üçün nə olacaq bunlara? 30. Bunu vuracam 6-ya, bunu da vuracam 6-ya. Bunu 2-yə vuracam, bunu da 2-yə vuracam, bunu 3-ə, bunu da 3-ə vuracam. İndi ortaq məxrəcləri gətirdiyimiz kimi yazaq. 30-da 24 çıxılsın, 30-da 2 üstə gəlsin, 30-da 21. 30-da 24-dən 30 belə yazın da 30-da 24 çıx 2 üstə gəl 21 və 30-da deməli 22 üstə gəl 21 43 və yaxud da 1 tam 30-da 13 kimi yazmaq olar. Sonra bunu bayaqlarım yazmışdım. Bayaqki videoda yazmışdıq bunu. Ancaq orada tam şərtini yazmamışdıq. Elə A və B çoxluqları verilmişdi. Əvvəlki videoda vardı bundan. Ancaq burada deyir ki, A ilə 15-in bölənləri tam olanı yazmaq istəyirəm ki, qarşınıza çıxanda sizə aydın olsun. 15-in bölənləri nədir? 1, 3, 5, 15. Və B ilə isə 12-dən kiçik sadə ədədlər. Bunlar hansılardır? Deməli, 2, 3, 5, 7, 11. Və bizdən A ilə B-nin kəsişməsini soruşur. Burada da bayaqkində olduğu kimi ortaq olanları götürürəm. 3 və 5. Cavab olacaq 3 və 5. Bu videoda bura qədər. Yerdə qalan suallarda gördükcə, tapdıqca onları da çəkib paylaşacağım. Hələlik bəyənməyi, abunə olmağı və dostlarınızla bölüşməyi unutmayın. Hələlik.